الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده أما بعد. Əziz qardaşlarım, dünən Türkiyədə baş vermiş hadisələr barəsində bir çoxumuzun xəbəri var. Doğrudan da çox üzücü bir hadisədir. Və bu hadisə də bir daha göstərir ki, doğrudan da ölkədə əmin amanlıq neməti necə də böyük bir nemətdir. Və bu cür müsəlman ölkələrində, müsəlman ölkələrinin hakimlərinə qarşı, rəhbərə qarşı çıxmaq və həmçinin bu cür inqilab, düşüncəli, fikirli insanlar və onların bu cür fəsadları necə fitnələrə, şərlərə səbəb olur. Yüzdən artıq insan ölüb və bir o qədər də insan yaralıdır. Və söhbət burada nə qədər insanın ölməsi, nə qədər insanın yaralanmasından gedmir. Söhbət ölkədə baş verən xaosdan, fəsaddan və ölkədə olan əmin amanlığın aradan gedməsindən gedir. Yəni, doğrudan da biz Quran və sünnəyə baxsaq, görərik ki, Allah Azza və Cəllə öz kitabında və həmsinin Peyğəmbər sallallahu aleyhi və səlləm sünnətində və həmsinin sələfi salih öz əsərlərində, öz sözlərində, kəlamlarında bu neməti, yəni əmin amanlıq nemətini necə də ucaldıblar. Və Allahın kitabından çox yox, iki ayə zikr etmək istəyirəm. Və bu ayələrdən birincisi çoxumuzun oxuduğu və əzbər bildiyimiz Tin surəsidir. Hansı ki, Uca Allah bu surədə وَالتِّينِ وَالزَّيْتُونِ وَطُورِ سِينِينَ Əncirə, zeytuna, Tur-i Sina dağına and içəndən sonra buyurur ki, وَهَذَا الْبَلَدِ الْأَمِينَ Və and olsun əmin amanlıq içərisində olan bu şəhərə, yəni Məkkə şəhərinə. Fikir verin, Məkkə şəhərinin əslində bir çox vəsifləri var. Yəni, Allah Azza və Cəllə burada bu şəhəri başqa vəsflərlə də vəsfləndirə bilərdi. Və lakin Uca Allah bu ayədə Məkkə şəhərinə and içərkən məhz ona əmin amanlıq vəsfi ilə and içir. And olsun əmin amanlıqda olan bu şəhərə. Və bu and və bu ayə özü özlüyündə dəlildir ki, doğrudan da bu nemət, yaşadığın ölkədə əmin amanlıq neməti necə də böyük bir nemətdir. Və başqa ayədə, Bəqərə surəsində Uca Allah İbrahim əleyhissalamın duasını bizə xatırladır, bizə xəbər verir və buyurur ki, وَاِذْ قَالَ اِبْرَاهِيمُ رَبِّ جَعَلْ هَذَا بَلَدًا آمِنًا Və o zaman ki, İbrahim Rəbbinə dua edərək dedi ki, ey Rəbbim, bu şəhəri, bu bəldəni əmin, aman bir bəldə et, şəhər et. Yəni, fikir verin, İbrahim əleyhissalam ən birinci Məkkə şəhəri üçün öz övladının və öz zövcəsinin, öz əhlinin qərar tutduğu yeri üçün Rəbbindən hansı neyməti diləyir? Əmin amanlıq. Və sonra buyurur ki, varzuq əhləhu minəl-thəmərat, mən əmənə minhum billahi vəl-yəvmil-əxir. Və onun Allaha və axirətə iman edən əhlinə ruzular ver, ruzulandır onları. Fikir verin, İbrahim əleyhissalam o ruzu, qazanc, dolanışıq, nemətindən, qabaq, Rəbbindən öz əhli və o şəhər üçün əmin amanlıq nemətini diləyir. Doğrudan da belədir. Çünki varın dövlətin başından aşsa belə əminamanlıq neyməti ortada olmadıqca insanın yediyi tikə belə boğazından keçmir. Və lakin insan əminamanlıqda yaşadığı təqdirdə hətta ac olsa belə müəyyən qıtlıqla və bəzi müsibətlərlə
bəzi imtahanlar ilə imtahan olunsa belə, o imtahanlara səbr edir və Rəbbimdən mükafatını götürür. İbadəti yerində, itayəti yerində, məscidə gedir, evinə salamat qayıdır, evindən salamat çıxır. Niyə? Çünki əminəmanlıqdadır. Və lakin əminəmanlıq neyməti itəndən sonra insan evindən çölə çıxa bilmir. İnsan evindən çölə çıxdı, evinə sağ salamat, əmin bir şəkildə qayıdacağını bilmir. İnsan rahat məscidin yolunu tutub məscidə gedə bilmir. Qazandığını rahat yiyə bilmir. Yediyi boğazından keçmir. Ona görə, qardaşlar, doğrudan da əminəmanlıq neyməti böyük neymətdir. Yəni, dünən qonşu ölkə, qardaş ölkə, Türkiyədə baş verənlər bir daha bizim üçün bu yöndə bir ibrət olmalıdır və bu neymətin qədrini bilmək lazımdır və bu neyməti düzgün bir şəkildə dəyərləndirmək və dəyərləndirməyi də bacarmaq lazımdır. Və dua edirəm ki, Allah Azza və Cəllə həm bizim ölkəni, həm də digər müsəlman ölkələrini fitnədən, fəsaddan, şər və onun əhlindən qorusun. Allah Azza və Cəllə müsəlman ölkələrində əmin amanlığı bərqərar etsin. İstər Türkiyədə, istər Suriyada, istər İraqda və digər müsəlman ölkələrində sıxıntı altında olan müsəlman bacı və qardaşlarımızı o sıxıntıdan qurtarsın. Və sallallahu alə Muhammedin və alə alihi və səhbihi və səlləm.